pandemiya dövrünün tələblərinə əməl etməyən daha bir neçə ictimai yaşayış müəssisəsi aşkarlanıb. Bakının Nərimanov rayonunda Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarının keçirdiyi monitorinqlər zamanı bir neçə obyektin xəbərdarlıqlara məhəl qoymadan fəaliyyət göstərdiyi və müəyyən edilən sıxlıq normalarına riayət etmədiyi müəyyən olunub. Birincisi siz gələn qonaqlarla personal arasında COVID-lə bağlı bütün o məlumat verici xəbərləri onunla əlaqələndirməlisiniz, məlumatlı olmalıdır. İkincisi şəxsi heyət, hansı ki, həm aşçılar, həm mətbəxtdə çalışanlar mütəmadi olaraq sanitariya və gigiyenə bağlı təlimlər təşkil edilməlisiniz. Üçüncüsü də bu görülən tədbirlər, dezinfeksiya, təmizlik, gigiyena tədbirləri ki görülür, bunlar mütəmadi olaraq qeydiyyat aparılmalıdır, cədvəl formaları doldurulmalıdır və siz tərəfindən bunların qeydiyyat və keyfiyyətli aparılmasına nəzarət olunmalıdır. Çox təəssüflər olsun ki, sahibkarlıq subyektləri tərəfindən son günlər kütləvi informasiya vasitələrində belə məlumatlar yayımlanır ki, agentlik tərəfindən və digər aidiyyatı qurumlar tərəfindən həyata keçirilən reydlər zamanı tətbiq edilən cərimələr əsassızdır. Amma nəzərinizə çatdırmaq istəyirəm ki, bütün bu məlumatlar həqiqəti əks etdirmir. Qida Təhlükəsizliyi Agentliyi yalnız Nazirlər Kabinetinin müəyyən etdiyi qaydalara və təsdiq etdiyi metodiki göstərişlərin tələblərinə əməl edilməsinə nəzarət məqsədi ilə bu reydləri həyata keçirir və eyni zamanda bu tələblərə əməl etməyən sahibkarlıq subyektləri cərimələnir.